Azərbaycan Respublikasında 2022-ci ilin Şuşa ili elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 5 yanvar 2022-ci il tarixli sərəncamının təmin edilməsi məqsədilə 10 mart 2022-ci ildə Sumqayıt şəhər Heydər Əliyev Mərkəzinin və xidmət sahələri üzrə Sumqayıt Dövlət Peşə Təhsil Mərkəzinin birgə təşkilatçılığı ilə tədbir keçirilib. Öncə tələbələrin əl işlərindən ibarət Qarabağa dönüş adlı sərgi təşkil edilib. Sərgidə iştirak edən qonaqları Xurşid Bani Natəvan və Molla Pənah Vaqif obrazları qarşılayıb. Sərgidə mərkəzin dərzi ixtisas üzrə təhsil alan tələbələrinin hazırladıqları 18 ədəd Qarabağ milli geyimləri və əl işləri nümayiş olunub. Mərkəzin aşpaz ixtisası üzrə təhsil alan tələbələrinin Qarabağ mətbəxinə dair 36 növ əl işləri xüsusi güşədə sərgilənib. Güşədə qonaqlara quru meyvə və çərəzlərdən hazırlanmış milli atributlar, müxtəlif əl işləri təqdim edilib. Rəssam tələbələr rəsmlərini təqdim ediblər. Sərgiyə baxışdan sonra şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükut yad edilib. Çıxış edən xidmət sahələri üzrə Sumqayıt Dövlət Peşə Təhsil Mərkəzinin direktoru Gülşən Ömərova və Heydər Əliyev Mərkəzinin direktoru Vüsalə Qurbanova gələn qonaqları salamlayıblar və tədbirin əhəmiyyətindən danışıblar. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov, Peşə Təhsili üzrə Dövlət Agentliyinin nümayəndəsi Nigar İsmailzadə, Sumqayıt Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov tədbirin yüksək səviyyədə təşkil olunduğunu diqqətə çatdırıblar. Tədbir Sumqayıt Dövlət Peşə Təhsil Mərkəzi tələbələrinin rəqsləri və səhnəcikləri ilə davam etdirilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.